Saatın əqrəbləri 08-i göstərir. Artıq kiçik mələklər bağçasının qoçaq və ağıllı balacaları bağçaya tələsirlər. Axı onları burada hər gün yenilənən rəngarəng dərs proqramları, dostlarla ünsiyyət və bir çox maraqlı oyunlar gözləyir. Uşaqlar bir-bir valideynləri ilə sağollaşaraq bağçanın müəllim heyətinə təhvil verilir. İmzalar atıldıqdan sonra valideynlər balacaları etibarlı əllərə verdiklərindən əmin olub rahat bir şəkildə işə gedirlər. Kiçik mələklər bağçasına daxil olan balacaları ilk olaraq tibbi yoxlanış gözləyir. Uşaqlar əvvəllər həkimdən qorxsalar da, indi onlar Məryəm xanımla dostlaşıblar. Bağçanın həkimi qrip viruslarının daha çox yayıldığı bu mövsümdə uşaqları bir-bir müayinə edir. Kim sevirsə idmanı 1, 2, 3, 4, indi isə səhər idmanının vaxtıdır. Axı günə sağlam və gümrah başlamaq lazımdır. Balacalar müəllimələri ilə birlikdə yuxudan ayılmaq və daha da aktiv olmaq üçün musiqinin müşayiəti ilə idman edirlər. Hər şey proqram üzrə addım-addım gedir. Kiçik mələklər səhər idmanından sonra yemək yeməli itirdikləri enerjini toplamalıdırlar. Dadlı və ləzzətli təamlar onların deyəsən lap ürəyincədir. Əgər balacalar yemək yeyib enerji toplayıblarsa, onda rəqs etməyin yeri var. Uşaqlar burada həm öyrənir, həm də əylənirlər. Bir sözlə, kiçik mələklərimiz üçün ən əyləncəli dəqiqələr başlayır. Əla, uşaqlar yetərincə əyləndi, indi isə öyrənməyin vaxtıdır. Hal-hazırda orta yaş qrupunda ingilis dili dərsləri uşaqlara tədris olunur. Dərslərdə müxtəlif əyani və saatlərdən istifadə edilməsi uşaqların daha da yaxşı mənimsəməsinə kömək olur. Kiçik mələklər bağçasında hər yaş qrupuna tədris proqramı tərtib olunur. Buraya savad təlimi, ətraf aləmlə tanışlıq, məntiqi təfəkkürün inkişafı və riyazi təsəvvürlərin inkişafı aid edilir. Zehni inkişafı daha da möhkəmləndirmək üçün nə lazımdır? Vitaminlər. Bütün vitaminləri özündə birləşdirən meyvələr burada hər gün uşaqlara verilir. Məşğələlərdən dərhal sonra onlar hər dəfə müxtəlif və ləzzətli qəlyanatlar ilə qidalanırlar. Əslində hamıya, həmçinin mənim özümə də maraqlıdır ki, bəs mətbəxtdə təmizlik işləri necədir? Odur ki, yollanırıq mətbəxə. Aha, burada da iş prosesi gedir. Mətbəxtdə olan işçilərin təmizliyinə söz ola bilməz. Hər tərəf səliqəli və təmizdir. Biz mətbəxtdə yoxlanış aparan vaxtı balacaların cədvəlində üzgüçülük dərslərinin olduğunu öyrəndik. Budur artıq, onlar hazırlaşmağa başlayırlar. Hovuzda doyunca əylənən balacalara burada bir-bir üzgüçülük dərsləri də keçirilir. Üzüb yorulan balacalar müəllimləri vasitəsilə duş aldıqdan sonra nahar üçün otaqlara gətirilir. Budur, nahar başlasın. Ümumiyyətlə isə kiçik mələklər uşaq bağçasında balacalara gündə 5 dəfə yemək verilir. Bəli, gəlib çatdı bir çox uşaqların sevmədiyi mərhələ. Şübhəsiz ki, bu yuxu vaxtıdır. Balacalara yataq geyimləri geyindirilib yatırılır. Biz də sakit olaq. Uşaqlar mışıl-mışıl yatıblar. 2 saat boyunca yatıb enerjilərini bərpa edən balacalar indi isə qəlyanaltı edib gəzintiyə çıxırlar. Əslində, gəzintiyə çıxmaq, yerlənəcəklərdən istifadə edib əylənmək onlar üçün əlçatmaz deyil. Çünki bağçanın həyətində onlara mükəmməl şərait yaradılıb. Təmiz havada əylənən balacalar üçün indi yenə də dərs vaxtıdır, həm də çox maraqlı bir dərsin. Balacalar bülbül kimi səs-səsə verəcək, çünki hamının çox sevdiyi musiqi dərsidir. Uşaqlar bir-bir müəllimə ilə birlikdə pianino çalmağı öyrənir və müxtəlif mahnılar ifa edirlər. Uşaqların zehni inkişafı üçün şahmat dərsi çox vacibdir. Zehni və məntiqi bıçaq kimi itiləyən şahmatı balaca mələklər çox sevirlər. Müəllimə onlara keçdiyi nəzəriyyəni bir-bir praktikada bir daha göstərir və balacalar lövhədə şahmat oynayandan sonra bir daha öz aralarında bu oyunu davam etdirirlər. Əslində, kiçik mələklər bağçasında nəinki şahmat, rəqs, musiqi, həmçinin bir çox psixoloji xidmətlər də fəaliyyət göstərir, məsələn, logoped xidməti kimi. Burada olan mükəmməl şəraiti əlbəttə ki, təşkil edən və idarə edən rəhbərlər var. Bağçanın direktoru Gülşən xanım işçilərini ətrafına yığıb gündəlik müzakirə aparır. Həmçinin, hər gün bağçada işçilərin mütəmadi yoxlanılması da aparılır. Keyfiyyətli işin arxasında keyfiyyətli komanda dayanır. Bu səbəbdən də kiçik mələklərinizi gözünüz arxada qalmadan bu kollektivə tam şəkildə etibar edə bilərsiniz.
Elə övladlarını buraya etibar edən valideynlər öz balacılarının arxasıca gəliblər. Kiçik mələklərinizin hər tərəfli inkişaf etməyini istəyirsinizsə, ən düzgün seçim kiçik mələklər bağçasıdır.